Bu paylaşımda qarışıq meyvə kokteyli düzəldirik. Təxminən 7-8 meyvədən istifadə edəcəyik. Bu kokteyli düzəltmək inanın səmimiyyətimə yemək bişirməkdən daha çətin oldu. Bu nədə qud var içində? Ay yox, qabığıymış. Uşaqlığından travma yaranıb beynimdə, ona görə vişinə gilası yiyə bilmirəm ki, içindən qud çıxacaq. Meyvələri ən dərin üzərində bir stikən su əlavə edirik və başlayırıq doğramağa. Deyə mükanı ilə bağını ayırmışam. Meyvələr hamısı yerləşmədi deyə, sonra isə digərlərini yerləşdirdik. Mandalin, greyfurt və apelsin. Ananasın içini oyduq. Güya bomba görsənsində. Və düzəltdiyimiz kokteyli içinə əlavə edirik. Sadə suyla düzəltdiyimiz kokteyl hazırdır. Payatondan, turbuska almaq yadından çıxdı. Eybi yox, belə içərik. Bak, şahım yadına düşdü. Dedi ki, bankada su içirəm. Topan yeri qoyalım, dəmirəm. Olur, tutamıyorum olsun meyvənin dadı gəlir. Ən çox apelsinlə, greyfurtun dadı gəlir. Daha sonra bayaqki meyvələrin hamısını yenə əlavə edirik. Mırta biraz Red Bull da əlavə edək. Bir stəkan qazlı su. Sonra bakabızı götürüb batırırıq suya, meyvə şirəsinə, oradan da duza. Halaldır sən, burada da biraz meyvəni dağıtdım. Və uzun söhbətin qısası, meyvə kokteylimiz hazırdır. Daha maraqlı yemək videoları üçün və dəstəyiniz üçün zəhmət olmasa səhifəmizi takip edin. Təşəkkürlər.